Azərbaycan xalqının məşhur bir məsəli var. Ordun varsa, yurdun var. Biz bu deyimin nə qədər real olduğunu zaman-zaman görüb və hiss etdirmişik. ...44 günlük savaş başlayana qədər Ermənistan ictimaiyyəti hələ də elə düşünürdü ki, çox qısa müddətdə Azərbaycanı məğlub edəcək, yeni ərazilər ələ keçirəcəklər. Lakin unudurdular ki, artıq ötən əsrin 90-cı illəri deyil. Onların qarşısında hərb sənətinin incəliklərini bilməyən könüllülər yox, dünyanın aparıcı orduları ilə müqayisə edilən güclü, intizamlı hərbi birləşmələr dayanıb. 44 günlük vətən müharibəsindən bir nəticə çıxarmayan erməni tərəfinə dəfələrlə xəbərdarlıq edildi. Bu xəbərdarlıqların ardınca yenə də təxribatlar davam etdi. Belə ki, noyabrın 13-də Şuşa yaxınlığındakı qumbara ilə terror aktı. Ardınca 16 noyabr 2021-ci il tarixində isə dövlət sərhədinin Kəlbəcər və Laçın hissəsində Ermənistan ordusunun ölkəmizə qarşı geniş miqyaslı təxribatının qarşısı da qətiyyətlə alındı. Ermənistan bölgəmizdə möhkəm və hər tərəfli sülhün bərqərar olmasında maraqlı deyil. Ona görə də zaman-zaman bu cür addımlar atmaqla həm özünün uzaq hədəfinə, yəni bölgədə sabitliyi bir dəfəli pozmaq məqsədinə nail olmaq istəyir, həm də Azərbaycan ordusunun vətən müharibəsindən sonrakı döyüş qabiliyyətlərini növbəti dəfə yoxlamağa cəhd göstərir. Bu nöqteyi nəzərdən demək olar ki, ordumuzun Ali Baş Komandanın düzgün rəhbərliyi və qurduğu hərbi siyasi taktikaları nəticəsində ordumuz düşmənə növbəti dəfə dərs verdi və sübut olundu ki, vətən müharibəsindən ötən bu bir il ərzində Azərbaycan ordusu həm fiziki, həm taktiki, həm hərbi texniki təchizat, həm də strategiyanı düzgün müəyyənləşdirmək baxımından düzgün yoldadır və dövlətimizin təhlükəsizliyini daim yüksək səviyyədə qorumağa qadirdir. Vətən müharibəsindən sonra düşmənlərimizin yaratmaq istədikləri rəylərdən biri bundan ibarət idi ki, Azərbaycan cəmiyyətinin və Azərbaycan ordusunun güya bircə dəfə yalnız qalibiyyətli müharibə aparmaq potensialı var və inandırmaq istəyirdilər ki, güya növbəti dəfə belə müharibələr təkrar olunsa, Azərbaycan ordusu daha əvvəlki nəticələri ortaya qoymayacaq, qoya bilməyəcək. Bir sözlə, erməni avantürası növbəti dəfə iflasa uğradı. Azərbaycan ordusu revanşist qüvvələrin cavabını verdi və bir daha göstərdi ki, Azərbaycan regional təhlükəsizliyini təmin edən ölkədir. Bugün Azərbaycan ordusu haqqında danışarkən inkişaf etməkdə olan deyil, artıq dünyanın inkişaf etmiş ordusu və yaxud da dünyanın müasir ordularından biri olaraq xarakterizə edə bilərik. Silahlı qüvvələrimizin qarşısında qoyulan məqsəd, tapışırıq hər zaman yüksək səviyyədə icra olunur. O cümlədən də ötən iki gün ərzində dövlət sərhədli istiqamətində Laçın rayonu, Laçın və Kəlbəcər rayonları ərazisindən Ermənistan-Azərbaycan dövlət sərhədli boyunca baş verən proseslərə də müdaxilə zamanı və yaxud da bu erməni düşmən hücumlarının qarşısını alan zaman Azərbaycan ordusunun həyata keçirdiyi əməliyyatlar zamanında bu açıq şəkildə özünü göstərdi. Azərbaycan ordusu doğrudan da vətənini, torpağını qorumağa qadir bir ordudur və Azərbaycan ordusu kifayət qədər xalqına, dövlətinə, hakimiyyətinə, iqtidarına sadiq olan bir ordudur və bu ordu hər zaman elə revanşist qüvvələrin layiqli cavablarını verməyə qadir ordudur. Azərbaycan operativ qaydada beynəlxalq ictimaiyyətin diqqətinə real vəziyyəti çatdırmağı da bacardı. Avropa İttifaqı Şurasının prezidenti Charles Michelin, prezident İlham Əliyevə zəngi, sərhəddəki mövcud vəziyyətə Birləşmiş Ştatlar, Rusiya, Fransa, İtaliya və digər ölkələrin bəyanatlarındakı narahatlıq və sərhədlərin demarkasiyası və delimitasiyası ilə bağlı danışıqlara başlamağın ifadə olunması kimi məsələlər bu operativlikdən xəbər verdi. Bəli, bugün Azərbaycan tərəfi kommunikasiyaların açılması, sülh müqaviləsinin bağlanması təşəbbüsü ilə çıxış edir. Ermənistansa bu çağırışlara reaksiya vermir.